Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aparıcının qulağına söz dedikdə mikrofonun açıq olduğunu unutdu. Nə dediyi eşidildi? ASTV-də yayımlanan Xeyirli Axşamlar əvərilişində maraqlı olay baş verib. Titul Aza istinadən xəbər verir ki, Gülzar Bədirxanova adlı ifaçı efirdə toy qiymətini açıqlamaq istəməsə də aparıcının təkidindən sonra bunu yalnız onun qulağına deyəcəyinə razılıq verib. İfaçı ona yaxınlaşan aparıcıya toy qiyməti barədə məlumat verdiyi zaman mikrofonun açıq olduğunu unudub. Beləcə, onun gizli, efirdə açıqlama istəmədiyi məlumatı hər kəs eşitmiş olub.